2025-ci ilədək ölkədə 31 dost mərkəzi istifadəyə veriləcək. Bu açıqlama sosial müdafiə və dayanıqlı inkişaf mövzusunda keçirilən konfransda verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Beynəlxalq Əmək Təşkilatının birgə təşkilatçılığı ilə baş tutan konfransda çıxış edənlər bildiriblər ki, son illərdə əhalinin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində xeyli işlər görülüb. Rahatlığın təmini məqsədi ilə bu ilin may ayında ilk dost mərkəzi istifadəyə verilib. Bugünədək 10 mindən artıq vətəndaş bu mərkəzin xidmətlərindən yararlanıb. 2025-ci ilədək Respublika üzrə 31 belə mərkəzin açılması nəzərdə tutulub. Həmçinin ölkədə pensiya təyinatı avtomatlaşdırılıb. Əhalinin həyat keyfiyyətinin artırılması istiqamətində də xeyli iş görülüb. Bu ilə aparılan islahatlar sayəsində minimum əmək haqqının məbləği 93% artıb. Bu artım alıcılıq qabiliyyətinə görə Azərbaycanı MDB məkanında ikinci yerə yüksəldi. Orta aylıq əmək haqqı da 15% artıb. Çıxışlardan sonra müxtəlif mövzular ətrafında müzakirələr aparılıb. Konfrans 2 gün davam edəcək. Prioritet təşkil edən bir çox hədəflər ölkəmiz tərəfindən belə desək milliləşdirilmişdir və orada ilk hədəf 2030-cu ilədək yoxsulluğun bütün formalarına son qoyulmasıdır. Yoxsulluğun bütün formalarına son qoyulması istiqamətində milli sosial müdafiə sistemlərinin gücləndirilməsi, əhalinin gəlir əldə etmə imkanlarının yaxşılaşdırılması, layiqli əmək haqqı sisteminin qurulması, eyni zamanda güclü sosial müdafiə sisteminin qurulmasına nail olmaqdır. Konfransın əsas məqsədi, yəni bu istiqamətdə müzakirələr olacaqdır ki, burada da ən yaxşı təcrübələr sonra Beynəlxalq Əmək Təşkilatı tərəfindən region ölkələrinə tövsiyə ediləcəkdir.